Bugün Azərbaycan erməni tərəfinə həlak olanların cəsədlərinin axtarışı üçün icazə verməyib. Bu barədə Qarabağ Fövqəladə Hallar Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi Hunan Tadevosyan məlumat verib. Bugün axtarış işləri olmayacaq. Azərbaycan tərəfi 20 yanvarda onların yaz günü münasibətilə axtarış işlərinə icazə verməyib. Tadevosyan qeyd edib. Ermənilər Azərbaycanın 8 kəndini boşaldıblar. Xəbər veririk ki, bu barədə məlumatı politoloq Zaur Məmmədov verib. O bildirib ki, 8 kənd tamamilə Azərbaycana qaytarılıb. Naxçıvanın Sədərək rayonunun Kərki kəndi, habelə Qazaxın Sofulu, Barxudarlı, Bağaniş, Ayrın, Qızıl Hacılı, Yuxarı Əskipara, Aşağı Əskipara və Xeyrimli kəndlərini ermənilər tam boşaldıblar. Gözümüz aydın olsun.